Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sevgilisini 12 yerindən bıçaqlayan və xatırlamıram deyən qatil ifadə verib. Bir az-az xəbər comu istinadən xəbər verir ki, Dənizlinin Pamukkale bölgəsində sevgilisi Şebnem Şirinin boğazını kəsərək öldürən Furkan Zubuncunu məhkəmədə verdiyi ifadə üzə çıxıb. Qatil şübhəlisi Furkan Zubuncu cinayət öyrətdiyi gün yaşananlar haqda danışıb sevgili kimi zaman-zaman Şebnemlə görüşürdüm. Əskərlikdən gələndən sonra Şebnem evlənmək istədi və mən rədd edirdim. O da məni qısqanırdı. Bununla bağlı mübahisə edirdik. Hadisə baş verən gecə ortaq dostumuz Sena və Şebnem sərxoş idilər. Spirtli içki qəbul etdikdən sonra Şebnemlə görüşdüm. Mən də içkiliydim. Yeni içki alıb mənzilə getdi. Biz yenə spirtli içki içdik və onun razılığı ilə cinsi əlaqədə olduq. Mənzildən çıxıb yenidən qayıtdıqdan sonra Şebnem yuxarıda qeyd etdiyim səbəbdən mənimlə mübahisə etməyə başladı. Mənə bıçaq çəkdi. Parmağım kəsildi, üzümə vurmağa başladı, məni təhqir etdi. Ona görə də Şebnemin qarşısını almaq üçün onun qolundan tutdum. Çox sərxoş olduğum üçün sonra nə baş verdiyini xatırlamıram. Hadisədən sonra atama Şebnemi öldürdüm, gəl mənə kömək et dediyimi xatırlamıram deyə o bildirib. Qeyd edək ki, Şebnem Şirinin sinə, üz və boyun nahiyəsində 12 bıçaq yarası olduğu, boğazından kəsilmiş dərin kəsiklə həyatını itirdiyi müəyyən edilib.